Məsəl üçün, burada 150 bülletin yox idi, təşkilat 150. Yəni, bu olmaz belə əslində. Məsəl üçün, dəyəmişsin. Digər məsələ, maşını biz orada yəni, gördüyümüz İraqdır, mən sizə deyək. Mən onu çıxdım, bizə İzrail belə tapışırıb ki, seçicilər gətirir. Mən çıxdım, indi görmədə, ama dedim ki, deyəmə, gəlməyəm. Səs verən seçicilər məntəqələrdə qala bilməz. O qardaş məntəqələrdə rəqdını gözləyir. Siz də panelist bu adamı. Səs bəlkə gəlir, səsiciyə deyək ki, filan adamı səs verir. Mən onu polisə şikayət edəcəm, o mümkün səhvələr, əgər anlamadığınızı.